Hər vaxtınız xeyir. Deməli bizim dərsdən qalan sualların izahını verəcəm. Bu test spirtlər, doymuş bir atomlu spirtlərin testidir. Yeni toplu 2023. 173-cü sualdan başlayırıq. 173-ə qədər baxmışdıq. Daha dörsə axırıncı 168-ə baxdıq və 173-ə baxırıq. Birləşmələr üçün nə fərqlidir? Burda qeyri-ponyar polyar, polyar raptov soruşduğu üçün bu formulu daha yaxşı görmək üçün açın. Karbon, hidrogen, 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 oksigen. Karbonları da bu, burada açmaq lazımdır. Bu şəkildə açırıq və sonra sayacağıq. Yəni bunu açmadan da eləmək olar, amma formula açanda hər şeyi daha Rahat, daha net görə bilirsən. İndi bax burda yazıram poliar. Burada yazıram, yazıram qeyri-poliar. Belə bir cədvəl quracam özümcə. Poliar rabitələri qara ilə göstərim. 1 2 3 4 5 6 7 8 9 10 dənə poliar rabitə var. Aşağıda 1 2 3 4 5 6 7 8 9 dənə poliar rabitə var. Qeyri-poliyarda karbon-karbon 1 dənə burada var. 1 2 dənə də burada var. İndi görək bizdən nə soruşur? Ee, burada molekullarında qeyripolyar kovalent rabitələrin sayı fərqlidir. Qeyripolyar birində 1-dir, birində 2-dir. Bunu götürəcəyik. İkinci molekulunda polar kovalent rabitə sayı bu da fərqlidir. Molekullar rabitələrin ümumi sayı. Rabitələrin ümumi sayı hər ikisində 11-dir. Toplasaq 11 eləyir. Bu eynidir. Molyar kütlələri. Baxın, bunlar hər ikisinin yığsaq, hər ikisinin yığsaq C3H8O eləyir hər ikisi. Ona görə də bunların molyar kütlələri, yəni izomerlər də eynidir. Qaynama temperaturları fərqli olacaq. Biri sadə efirdir, biri spirtdir. Bildiyimiz kimi spirtlərdə Molekulların arasında hidrogen rabitəsi olduğu üçün eyni sayda karbon saxlayan sadə efirdən daha gec qaynayacaq. Burda doğru cavab 125 olacaq. Sonra 178-ci sual. İzobutil radikali ilə hidroksil qrupunun birləşməsinə alınmalı olduğu üçün nə doğrudur? İzobutil radikali bildiyimiz kimi bu idi. Aha. Oh -oh. 1-ci karbon atomunun oksidləşmə dərəcəsi. Burada 1-ci karbon OH-in birləşdiyi karbondur və bunun oksidləşmə dərəcəsi üçün CH2OH qrupuna baxaraq, yəni ümumiyyətlə bu tip formulalarda hər bir karbon və ətrafı 0 olacaq şəkildə, dərəcəsin 0 olacaq şəkildə hesablayırıq. Məsələn, bura ayrı bir 0-dır, bura ayrı bir 0-dır, bura ayrı bir 0-dır və bura da ayrı bir 0. 1-ci karbon CH2OH karbonudur. Bu müsbət 1, mənfi 2, müsbət 1. Deməli karbon mənfi 1 olacaq. Bu səhvdir. Oksidləşmə məhsulu butanondur. Bu oksidləşmə məhsulunun nə olacaq bunun? Baxaq. Gördüyümüz kimi bu birli spirtdir. Birli spirtlər oksidləşəndə misoksidlə, miskioksidlə. Deməli demişdik ki, bunu necə rahat yadda saxlaya bilərsiz? K Hidroksil qrupun birləşdiyi karbona qədər olan hissədə nə varsa olduğu kimi yazın. Nə varsa olduğu kimi yazdım. Dəyişikliki burada olur. Aldehid qrupuna çevrilir. Və bu butanon, yəni keton yox, aldehiddir. 2-metil 2-metilpropanaldır. Yəni 3 doğrudur. Molekulun 3 ədəd birlik karbon atomu var. Birlik karbonlar birlik birli və bu birlidir. Bunun çaşdığımız yeri nədir? Deyim, deyim. Bu CH2 karbonu, CH2 karbonu, sağdakı CH2 karbonu oksigenə birləşməse onu birliklü üçlü eləməz. O digər karbona görə birliklü üçlü olur. Birləşdirdiyi karbona görə olur. O da birlik karbon. Molekulunda hə bu doğru oldu. Molekulun asimetrik karbon var. Asimetrik karbon nədir? 4 müxtəlif və 4 müxtəlif qrup və atomla birləşən sp3 karbonu idi. Burada elə bir karbon yoxdur ki, 4 müxtəlif qrup və atomla birləşsin. Yoxdur. 1 mol natriumla 11.2 litr, yəni 0.5 mol H2, yəni 1 mol 2 mol, ay bağışlayım. 1 mol H atomu əmələ gətirsin. Natriumla buna təsir eləyəndə natrium gəlib NaOH-dakı hidrogeni çıxaracaq. Bu da bir atomlu olduğu üçün 1 mol H H çıxardır. Bunu da biz hidrogeni bəsd maddə şəklində H₂O yazdığımız üçün 0.5 H₂O olacaq. Yəni 1 mol olacaq şəkildə yazırıq. Bu doğru cavabdır. Deməli 3, 4, 6 doğru cavablar oldu. Sonra 180-ə baxırıq. X so spirt molekulunda asimetrik karbon atomu yoxdursa X ans maddələr ola bilər. X-də asimetrik karbon olmasın deyir. Bu formulaları öncəliklə yazaq. 2-metil buten-2, buten-2 3-metil ten-ten-1 3-metilpenten Üç üçün. 3-metilpenten üçün propen 3-metilbuten-1. Üç Asimetrik karbon nə idi? Dörd müxtəlif qrup və atomla birləşən karbon idi. İndi bunlara OH birləşsəm, gəlib hara birləşəcək? E, deməli, birinci də OH bura birləşəcək. bura bitə qırılacaq. İkinci də OH fərqi yoxdur. Hər ikisinə birləşə bilər. Üçüncü də fərqi var, bura birləşir. Dördüncüdə yenə fərqi var. Mhm, bu nə idi? Bura birləşir. Burada bura birləşir və sonuncuda da bura birləşir asimetrik karbon olmasın deyir. Baxın, asimetrik karbon yoxdur burada. Birincidə niyə? Çünki eee bu karbon ki var, bax bu karbon ki var, eyni qruplarla birləşdirib özündə metil qrupları yoxdur. E, ha, yoxdursa deyir, ona görə biri götürəcək. İkinci, butanol 2-də asimetrik karbon var, götürməyəcək. 3-cüdə asimetrik karbon var. Baxın, bu asimetrik karbondur. H, metil, OH və ikili butil radikalla birləşdirib götürməyəcək. Yerə gəlmiş kimi 1-ni götürəcək, 2-ni götürmədi. 3-cüdə asimetrik karbon yoxdur. Bu karbon üzünə 2 dənə etil radikalı birləşdirib götürəcək. 4-cü də asimetrik karbon yoxdur. Bu özünə iki dəyini qruplaşib götürürük. Və sonuncu da asimetrik karbon yoxdur. Götürürük. E, mən nəyisə səhv elədim ki, biraz çox cavab çıxdı. 1 4 5 6. Hə, 1 4 5 6. Yəni bunu biləndə formulu OH-un gəldiyi yeri biləndə asimetrik karbonun olub olmadığını tapmaq çox asan olur. Elə çətin bir şey deyil. Sora növbəti sual 195-ci sualdır. 195 bə. Eee 195 Metanol CH3OH. Bu metil xoks ilə oksidləşəndə HCCH-ə, HCHO-ya, yəni qarşqaldəyə çevrilir. Qarşqalda karbon kütlə faizi soruşulanda böl ümumi 12 bölünsün. 30 vur 100. Burada indi yar 40%. Sonra 196. Doymuş bir atomlu spirtin 2010 yanmasında sərf olunan oksigenin kütləsi. Bir xalından suyun kütləsinə 2 dəfə çoxdur. Spirtin ism molekul kütləsinə səhvlayım. Əvvəlcə yandıraq. Oksigeni həmsallaşdıraq. Burada oksigen var. Demə 2n burada n+1 3n+1 buldu 3 1.5n. Bunun 1 molunun yanmasına oksigen sərf olunur. 1.5n vur 32 48n qram. Su əmələ gəlir 18n + 18. 2 molun 2 mol olanda artıq oksigen 96n olacaq, su olacaq 36n + 36. Və bizə deyir ki Oksiyenin kütləsi suyun kütləsinə 2 dəfə çoxdur. Onda nə eləyək? Suyu 2-yə vuraq. Ondan sonra suyun kütləsini 2-yə vuraq, bərabər eləyək oksiyenin kütləsinə. Yəni 96 n bərabərdir 72-nin + 72. O tərəfə keçsə 96 - 72 elədi 24-ün bərabərdir 72, n də bərabərdir 72/24 n = 3. Spiritin nisbi molekulyar kütləsi. Bu doymuş bir atomlu spirtdir. C3H7OH. MR-ini də hesablasaq 60 eləyəcək. 198. Deməli, 1 mol toluol C7H8 2 mol doymuş bir atomlu spirt. Yəni, Tololu yandıraq 7 mol CO2 və ə 4 mol su əmələ gəlir. 72-nin 14, o da 4. 18 9 mol oksigen sərf olunur və cəmi 15 mol oksigen sərf olunur. Deməli 2 mol doymuş bir atomlu spirtə 2 molunun əgər 15 mol tolu ilə sərf e, 9 mol tolu ilə sərf olunubsa 15 6 mol oksigen sərf olunacaq. Doymuş bir atomlu spirtinlə yanması CnH2n + 2O + 1.5 NO2 idi. Da ardını yazmıram, bayaq yazmışdım. 2 moluna 6 mol oksigen sərf olunursa, 1 moluna 1.5 N mol oksigen sərf olunur, gördüyümüz kimi. Burda bu getdi isə burda 4 qalacaq. N = 2. Yəni CH5OH hidrogen atomlarının sayı da 6 olacaq. 203-ə baxaq. Doymuş bir atomlu spirt, yəni CnH2n+2O. Siz bunu CnH2n+1OH da yaza bilərsiniz, dəyişən bir şey yoxdur. Molekulun karbon kütləsinin hidrogen kütləsinə nisbəti. Karbon kütləsi 12n-dir, hidrogen kütləsi 2n+2-dir, bərabərdir 5. Eee, buradan 12n = 10n + 10, 2n = 5. Deməli mənim spirtim C5H11OH imiş spirt molekulu poliar rabitələrin sayı. Poliar rabitələr, yadda saxlayın ki, açıq yazaraq da baxa bilərsiz. Bu 11 dənə hidrogen ki var karbona birləşir. Bunlar poliyardır. Bir də bu OH belə bir düzülüşdədir. OH. Yəni 1 2. Oksigen karbon, oksigen hidrogen rabitələri də poliyardır. 11 o da 2 13 olacaq. Ay getdi bu qeyripoliyarların sayı bu doymuş olduğu üçün karbonlar arasında yalnız tək qat rabitələr var. 1 2 3 4 5 dənə karbon arasında da 4 qeyripoliyar kovalent rabitə olar. Sigma rabitələrin sayı. Onsuz da burada başqa rabitə yoxdur. Sigma var, poliyar qeyripoliyar olaraq. Yəni başqa deyəndə p-nin nəzərdə tutulduq, p yoxdur. 13 biz poliyar saydıq, 4 qeyripoliyar, bu da 17. Nə yəni deyəcək? demə də bu bitdi. Çox atomlu spirtlərdə 33-cü çoxsalıta baxırıq. 33 etil spirti və 9.12 qram gliserindən ibarət qarışığını artıq miqdarda götürmüş natriumla reaksiyası ilə 6.72 litr hidrogen almışdır. Qarışıqda neçə qram etil spirti olmuşdur? Etil spirti C2H5OH, gliserin də C3H5OH3. Gliserin 9.2 qram verib, yəni 0.1 mol. 0.1 mol. Ha, birincisi gliserini hidrogenidə molə gətirək. Onların ikisindən bir yerdə 0.3 mol H2 çıxıb. Gliserin 3 atomlu spirtdir. 1 mol 3 atomlu spirt 1.5 mol hidrogen verir. Yəni bunun 1 molundan 1 mol alınırsa, ,1 molunda ,1 1.5 mol H alınırsa, 0.1 molundan da 0.15 mol hidrogen alınacaq. Cəmi 0.3 mol hidrogen alınırsa, 2 reaksiyada və bunun 0.115 molu gliserinə görə alınırsa, deməli 3 0.3 - 0.115. Deməli 0.115 mol hidrogen etil spirtindən alınır. Etil spirti + natrium OH yaza, e natrium yaza. C2H5O natrium + 0.5H2 İndi 0.15 mol H2 alınıbsa, x qram metil spirt reaksiyaya girib 0.05 dədə 46. Bu da eləyər, eləyər nəticə 0.15 vur 46 böl 0.05 13.8 qram C variantı. 36. Deməli, su və 2 mol 2 atomlu spirtdən ibarət qarışığın artıqlaması ilə götürmüş natrium metali ilə reaksiyasım. 8 mol hidrogen alınmışdır. Eee, ilkin qarışıqda neçə mol su olmuşdur? Deməli, natrium plus reaksiyasını yazaq. NaOH + 10.5 H2. Əgər siz bu sualı həll edirsinizsə, kəsr qiymət əmsal saxlamayın, onu vurun 2. 2 mol dikatomlu sürtsin, H2NOH2 + natrium artıq miqdarda natrium CNHCNONatrium2+H2 Bura bir də 2 atırıq, düzəlir. 2 mol 2 atomlu spirtdən biz tapaq nə qədər onun hidrogen alınır. 1 mol 2 atomlu spirtdən gördüyümüz kimi 1 mol hidrogen alınır. 2 mol 2 atomlu spirtdən 2 mol hidrogen alınacaq. İki reaksiyan cəmininə 8 mol hidrogen sərf olunubsa və bunun 2 mol 2 atomlu spirtdən alınırsa, deməli 6 molu da sudan, suyun hidrogenlə ə e, suyun natriumla reaksiyasından alınacaq. İkinci qarışıqda neçə mol su olmuşdur? Əmsallarım düzdür. 0.5-ə 1, 6-ya x. x bərabərdir 12 mol su. Cavab də variantı olacaq. 37 dəylə bu tipdədir. Deməli baxın, bunu belə eləyə bilərsiniz. CH2n+1OH CH2n+ heçnə plus, plussuz OH2 1 mol bir atomlu spirt 0.5 mol H2 çıxarır. Və burdakı H2-ni çıxarda, H-i çıxarır. Bir dənə H 0.5 H2-ni yeyir. 1 mol 2 atomlu spirt 2 dənə H çıxarır, yəni 1 mol H2 çıxarır. İndi bir atomlu spirtim 2 moldusa, 1 mol hidrogen çıxaracaq. 2 atomlu spirtim 2 moldusa, 2 mol hidrogen çıxaracaq. Cəmi də 3 mol hidrogen olmuş olacaq. 49-a baxaq. Ə, e, deməli oxları izləyək. CH4-ə su ilə hidroqen peroksidlə təsir edəsəz 2 atomlu spirt alarsınız. T 2 atomlu spirtdir. CH4-də haloqenlə təsir edəsiz, monohaloqenini törəmə alarsınız. Halkanların monohaloqenini törəməsi CH5 olur. XCH5 olar. CH4-ü əgər siz Zn sinklə reaksiyası ilə almışsınız, almışızsa Deməni bu 1,2-dikloretan imiş. 1,2-dikloretan imiş. Yəni Z maddəsi 1,2-dikloretan. Hər. Və siz əgər, siz əgər cavab çıxıb onsuz da siz bunu T bölüy 140 dərəcədə etileni Y-dən T bölüy 140 dərəcədə almışsınızsa, bu doymuş bir atomlu spirtdir və karbon sayı eyni qalan əyinə olan doymuş bir atomlu spirtə etespirdir. B variantı olacaq. Ha, 50-ni əl izah elədim. 49-u imişin. Hadi, gecəm bir aləmidim. Saat neçə göstərir burada? Yuxarı baxın. 00:21. Hara getdim mən? Yəni saat tam-tamına 1:20 dəqiqə keçdib. Və mən diəsən test etirdim. Hə, itirmədi. 49-a baxaq. Bir atomlu, iki atomlu spirt molekulunda hibrid orbitaların sayı eynidir. Yəni demək bu olan karbon atomları eynidir. Çünki karbon atomlarının hər ikisinin hibrid orbitalı hər ikisində karbon atomları doymuşdusa sp3 hibrid vəziyyətindədir. Hər sp3 karbonda 4 hibrid orbitalı var və əgər bunların hibrid orbitalı olsa, eynidirsə karbon atomlarısa eynidir. Polar kovalent rabte varsa bir fərq olacaq. Bunu yadda saxlayın. Yəni sp 2 atomunda bir atomdan 1 vahid çox olacaq. Nümunə yazara baxa bilərsiniz. Məsələn, C spirtlərin 2 atomunun ilk nümayəndəsi 2-dən başladığı üçün 2 OH. atomlu da 2 karbonla yazıram. C2H5OH. 2 atomlu C2H4 e, OH2, yəni C2H6O2. Bunu da yığın bir yerə yazım. C2H6O. Poliakomponent rahatdır. Hə, poliakomponent deyir. Açıq yazsaq daha məntiqli olacaq deyə düşünürəm. Hə, demə nə Əslində bağlı yazaraq da baxa bilərik. Sadəcə olaraq hər kəsin görə bilməsi üçün açıq yazıram. Yəni o sualı mən həll eləyirəm, həmən cavab alıram, mən başa düşürəm, cavab verirəm, amma izah elədiyini də başa düşməlidirsə, daha açıqlayıcı demək lazımdır. İndi burda polar kovalent qarayla 1 2 3 4 5 6 7 dənə. Digərində 1 2 3 4 5 6 7 8 dənə. Görürsüz bir fərq var. Yəni əgər bir atomunda B-dirsə, iki atomlu B+1 olacaq. A variantı. 54 56. Doymuş spirt 0.1 molu, 0. -da... Aha, baxın burada əhəmiyyətli olan nədir? Spiritin molu ilə hidrogen molu bir-birədir. Bu nə olur? 2 atomlu spirtdə olur. 2 atomlu spirtin CnH2nOH2 <coughs> asan natriumla reaksiyası ilə CnH2n O natrium 2 + H2 dan spirtin 0.1 molundan 12 qram alkoqol yatanı. 1 molundan 14n + O natrium edir. 16 + 23 bunu da 2-yə vursaq 78 14n + 78 = 120 120 - 78 / 3 n də bərabərdir 3. Deməli mənim doymuş iki atomlu spirtim 3 dənə karbonu var imiş. 56-nə də baxaq. Aha. Eee, burada alkoqoliyat məsələsində nəyi bilin? İstər bir atomlu olsun, istər iki atomlu olsun, istər üç atomlu olsun. Onların əmələ gətirdiyi alkoqoliyat spirtlə 1:1 nisbətdədir. Yəni 1 mol niyə belə yazdım? 1 mol spirtdən 1 mol alkoqoliyat alınır. İstənilən alda 2 atomlu da olsa, 1 atomlu da olsa, 3 atomlu da olsa. Yəni əgər mənim 1 atomlu spirtim 0.1 moldan 8.2 qram alkoqoliyat alınıbsa, bunun 1 molundan 82 qram alınacaq. Yəni alkoqoliyatımın Doymuş bir atomlu spirtimin əmələ gətirdiyi alkoqolyat da CnH2n+1ONatriumdur. Yəni 14n+ e, 39 burda var, o da 40 bərabər yəni də 82-dir. n də bərabərdir 3-dür. O cümlədən doymuş iki atomlu spirtimin 0.1 molu 12 qram alkoqolyat əmələ gətirsə, 1 molu 120 qram əmələ gətirəcək. Doymuş iki atomlu spirtin CnH2nONatrium2 alkogolun kütləsi 14 + 78 = 100. Belə in. bunu indi hesabladıqda yox. Hə, m = 3 olacaq. Demə hərkisində 3 karbon var imiş B variantı. Fenol da 21 və 30-cu suallar var. Bəli, etil spirti 21-də C2H5OH və fenol C6H5OH. Bunlar ikisi birlədə 3 qramdır. 200 qram 3.4 faizli bromlu su. Yəni bu bromlu su in içində nə qədər brom var? 4.8 qram brom var. Bromlu su rəngləşmişsə, qarşısına neçə qram etil spirt olub? Əlbəttə, bromlu su fenol rəngləşdirir və 1:3 nisbətdə. Yəni burdan 3 hidrogen alın C6H2Br3OH + 3HBr. Bəli. 3 qram bu ikisi bir yerdədir. Yəni fenol və etil spirti gətirib 3 qramın fenolun təkciyənə üstünə yaza bilmərəm, amma bron təkciyə fenolla reaksiya girdiyi üçün bronun üstünə 4.18 qram yazıram. X qram fenolun reaksiya girər 300 164.80 qram bronu isə 94 qram fenolla reaksiya. X bərabərdir 0.94 qram fenol qarışıq 3 qram idi. Əgər etil spirtini istəyirsə 3 - 0.94 bu da eləyəcək 2,06 qram. Yəni D variantı. 30-cu suala da baxaq. Bəli, bu Səfərimsə 2018 4-cü qrup qəbul sualıdır. Burada pikrin törəsidir. 2 4 6 trinitrofenol. Və yıqında 7 oksigen atomu var. Sayırıq, bəli 7 oksigen görürük də bu sayındır. Karbon atomlarının 18 hibrid orbitalı var. Bu karbon atomları nüvədəki karbon atomlarıdır ki, benzon nüvəsindəki karbon atomları. Hər biri sp2 hibrid vəziyyətindədir. Hər sp2 karbonda 3 hibrid orbital var, 6 sp2 karbonda 18 hibrid orbital var. Ona görə 2 doğrudur. Bu xeyr, mürəkkəb efir deyil. Bu nitro qrupu olan üzümdədir. Mürəkkəb efir deyil. Pikrin turşusu adlanır. Molekulda 3 hidrogen atomu var. Bax, hidrogenlər bax burada, burada və buradadır. 3 hidrogen atomu cavabı doğrudur. Trotil adlanmır, dedi pikrin turşusu. Trotil o OH H-ın yerinə CH3 olsaydı o dəyərdir. Ona görə bu deyil. 2 4 5. Və bir də köhnə topludan 205 211. Bu spirtlər də yəqin ki. <coughs> hə, ha, spirtlər hardadır? burdadır deyəsən. Baxım, hə. 205 211 görək nədir. Bunu izah elədik. 211. Deyil, deyil doyğun bir atomlu X spirtinin sinfləri izomer sayı karbon sayından 1 vahid azdır. Sinif daxilində izomer sayı karbon sayına bərabərdir. İndi dəmiş bir atomlu spirtlərin ilk nümayəndəsi metil spirtdir. Bunun heç sinif daxili izomeri yoxdur. Etil spirti sinif daxili izomeri yoxdur. Amma mən deyirəm sinif daxili izomeri öz karbon sayı qədər olsun. Propil spirtin 3 karbonu var. Amma 2 sinif daxili izomeri var. Yəni siz bunu propanol 1 və propanol 2 yaza bilərsiniz. 2 sinif daxili izomeri var. Bu şərtə uymur. Gələk C4H9OH-u yazaq. C4H9OH 4 izomer yaza bilər. Çünki C4H9-un 4 quruluş fərqli quruluşda olan radikal şəklində yazmaq olur. Birli butil spirti, ikili butil spirti, üçlü butil spirti və izobutil spirti. Yəni karbon sayı qədər sinif daxili izomeri olsun şərti oydu. İndi görək karbon sayından 1 vahid az siniflər izomeri varmı? Doymuş bir atomda spirtlər sadə efirlərlə izomeridir. İndi 4 karbonlu olan spirtin görə elə 3 dənə 3 siniflər arası izomer, yəni sadə efir izomeri varmı? Yazaq. Sadə efir bir dənə yazdım, dietil efiri. Bir dənə yazdım. Metil propil efiri, bir dənə yazıram, metil izopropil efir. Başqasını yaza bilmərəm bu şərtdə o idi. Tamam, mənim spirtim C4H9OH imiş və bunun dehidratlaşmasından alınan alken C4H8 olacaq. Fərqi yoxdur bu ten-1 buten-2 yoxsa 2-metilpropen, fərqi yoxdur. Sigma rabitə istəyir. Sigma alken açıq zəncirlidir deyə indeksləri topla 1 çıx. 4 üstə 8 12 1 çıxanda olmur. Cavab 11 eləyəcək. Bəli, başqa burdan sual yox idi. Bir də Vüqar Zeynalovun test toplusuna verdiyim suallarçı var. Onların video izahını çəkib qrupa göndərəcəm. Hələlik bu qədər. Sağ olun.